7 noyabr 2003-cü il tarixində Azərbaycan muğamı UNESCO tərəfindən bəşəriyyətin qeyri-maddi irsinin şah əsəri elan olunub. Azərbaycan muğamı dünyada tanıdılmasında Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban Əliyevanın böyük rolu və əməyi var. Sumqayıt şəhərində bulvar ərazisində muğam mərkəzinin tikintisi də muğama göstərilən diqqət və qayğının bariz nümunəsidir. Mərkəzdə işlər yüksək sürət və keyfiyyətlə həyata keçirilir. Şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov ərazidə aparılan işlərlə tanış olub. Muğam mərkəzində işlərin qızğın vaxtıdır. Zirzəm mərtəbəsinin beton tavası vurulub. Hal-hazırda birinci mərtəbənin sütun işləri görülür. Eyni vaxtda da hörgü işləri paralel olaraq aparır. Bundan əlavə işimizin sürətini nəzərə alaraq, tamamlamasını nəzərə alaraq eyni vaxtda da kürsü səviyyəsinə qədər aqlay daşlarla üzləmə işlərinin artıq başlanılıbdır. Məlumat verilib ki, mərkəzin ümumi ərazisi 3200 kvadrat metrdir. Bina zirzəmi və 2 mərtəbədən ibarətdir. Burada 400 nəfər tamaşaçı zalı mövcud olacaq. Eyni zamanda bir direktor, 14 sinif otağı yaradılacaq. Qeyd edək ki, belə bir mədəniyyət ocağının tikilməsi, muğamın daha da inkişaf etdirilməsi və təbliğində böyük rol oynayacaq. Bildirək ki, 2008-ci 4-8 noyabr tarixində Türkiyənin İstanbul şəhərində keçirilən UNESCO-nun qeyri-maddi mədəni irsin qorunması üzrə hökumətlər arası komitəsinin 3-cü sessiyasında Azərbaycan muğamı UNESCO-nun qeyri-maddi mədəni irsin reprezentativ siyahısına daxil edilib. Bundan sonra muğam sənətimizə diqqət və qayğı daha da artmağa başladı. Xüsusilə Mehriban xanım Əliyevanın təşəbbüsü ilə Heydər Əliyev fondunun muğam sənətimizin qorunması və inkişafı ilə bağlı bir sıra uğurlu tədbirlərin həyata keçirilməsi bu sahədə böyük canlanmaya səbəb oldu. Qeyd edək ki, Muğam mərkəzinin tikintisi şəhərin 70 illik yubileyinə qədər başa çatdırılacaq və şəhər sakinlərinin istifadəsinə veriləcək. Şəhər rəhbəri Zakir Fərəcov lazımi tapşırıq və tövsiyələrini verib. Sumqayıt bulvarının ərazisi daha da genişlənir. Bulvarın şimal-şərq istiqamətində 1 kilometr uzunluğunda genişləndirilməsi işləri uğurla aparılır. Bulvar ərazisində bu günə qədər 18 hektar ərazi tam planlaşmaya təhvil verilib. Artıq orta, sağ və sol cinahlarda meydançaların setkaları atılır, yəni beton qatına hazırlıq işləri görülür və 3 gündən sonra artıq bu bulvarla əks küçədə olan binaları birləşdirəcək ümumi uzunluğu 1 kilometr olan asfalt qatının vurulmasına hazırlıq işləri başlayacaq. Bu asfaltın sonacan bulvara paralel olaraq getməsi şəhər stadionu, avtoşkola deyən yerdən bulvara düşən yolla birləşib yeni asfaltlaşması artıq şəhərin coğrafi deyək ki, asfalt yolunun, gediş-gəliş yolunun daha da qısa bir vaxtda genişlənməsinə gətirib çıxacaqdır ki, bu həm şəhərin tıxacının bir qədər azalmasına səbəb olacaq, həm də əhalinin marşrut xəttindən əlverişli səmərəli istifadəsinə zəmin yaradacaqdır. Bulvarın mərkəzi hissəsində də Sumqayıt Şəhər İcra Hakimiyyətinin başçısı Zakir müəllim Fərəzovun göstərişi ilə çox gözəl bir maraqlı kompozisiya olacaq ki, bu kompozisiyanın özündə də düz xətt anlamı yoxdur. Dairə, yarım dairəvi, elipsvari xəttlərin bir-birindən qovuşmasından bir-biri ilə vəhdət eləyən xətlər tam şəkildə zəmin yaradacaq, insanlar, şəhərimizə gələn qonaqlar sığıcı bir məkanda özlərini hiss etməmiş olacaqlar. Bulvarın yeni salınan hissəsində mərkəzdə fəvvarə və açıq məkan istirahət kompleksi yaradılacaq. Bu da memarlıqda bir yenilikdir. Ərazidə işlər şəhərin 70 illik yubileyinə qədər bitəcək və sakinlərin istifadəsinə veriləcək. Sumqayıtın vizit kartı olan bulvarda isə iməclik işləri aparılır. Ərazidə gül kolları budanır. Müxtəlif tipli texnikalarla ot örtüyü biçilir. Yaşıllığa xüsusi qulluq göstərilir. Bütün bunlar şəhər sakinlərinin istirahət vaxtlarını daha səmərəli təşkil etmək məqsədi daşıyır. Görülən işlər davamlı olaraq aparılır. Elvin Qudratov, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.